Qadın sonsuzluğu nədir? Həkimə nə zaman müraciət edilməlidir? Hansı müayənə üsullarından istifadə olunur və diaqnoz necə qoyulur? Ege Hospitalın cərrah-mama-ginekoloqu uzman doktor Aynurə Nəcəfəliyeva danışacaq. Problemləri varsa, şikayətləri varsa onu böyütmədən, vaxt keçmədən ən mütəşəkkil klinikalara birbaşa müraciət etsinlər. Hər vaxtınız xeyir olsun, əziz ARB TV izləyiciləri. Mən doktor Dilbər Rahim. Səhətimiz verilişinin bugünkü buraxılışında hər birinizi xoş gördük. Verilişimizi Ege Hospitalı Reproduktiv Təbabət Mərkəzinin baş sponsorluğunda baxırsınız. Əziz xanımlarımız, ekrana yaxın əyləşin. Çayınızı, kofenizi hazır edin. Bugün sonsuzluqdan danışacağıq və bugünkü qonağımızı istərdim sizə təqdim edeyim. Bugünkü qonağımız Ege Hospitalı uzman mama ginekoloqu Aynur Nəcəfəliyevadır. Necəsiniz doktor? Sağ olun, yaxşı olsun. Necəsiniz? Təşəkkürlər. Əhvalınız necədir? Yaxşı. Aha, başlaya bilərik mövzuya. Başlayın. İlk öncə soruşmaq istəyərdim ki, sonsuzluq dediyimiz bu anlayış nədir tam olaraq? Biri cinsi əlaqə, düzənli cinsi əlaqəyə baxmayaraq, əgər qadın hamiləyə qalmırsa, biz bunu sonsuzluq olaraq dəyərləndiririk. Ancaq yaşı 35-dən yuxarı olan qadınlarda bu bir il deyil, 6 ay olaraq dəyərləndirilir. Aha, aydındır. Ümumiyyətlə, sonsuzluğun profilaktikası üçün bir növ. Nə vaxt müayinəyə gəlinməlidir? Həkim qəbuluna yazılmalıdır. Ümumiyyətcə, həkim qəbulu üçün sonsuzluq, uşaq olmaq ya da başqa bir şeylər gözləmək aha, lazım deyil. Əlbəttə. İnşallah bizim ölkəmizdə də bu anlayış geniş yayılar. Amma sevindirici aldı ki, inanın qadınlar artıq, analar öz qız uşaqlarını evlənmədən tez müayinəyə daha tez gətirirlər, bir ultrasəs müayinəsini keçirdək, bir analizlərinə baxaq. Yəni, sevindirici halda bu gətirirlər. İstəyirik ki, daha geniş yayılsın bu hallar, yəni özəl ki, qız uşaqlarını, məsələn, necə qız uşaqlarını, oğlan uşaqlarını, yəni hər hansı bir problem olmağı gözləməmək lazımdır. Yəni, ən az evlənmədən öncə bir həm qadın, həm də kişi bir kiçik bir check-up'dan geçsə yaxşı olar. Məsələn, qadınlar üçün nədir bu? Yani bir həkim qəbulunda minimal minimal, həkim qəbulunda, həkim sorğusundan keçməsi. Bəzən o qadın bilməyə bilər. Özündə bəzi şeylər normal bilə bilər, amma həkim onun normal olmadığını təsbit edə bilər. Ən azından bir ultrasəs müayinəsindən keçə bilər, uşaqlığında, yumurtalığında hər hansı bir problem varmı. Kiçik analizlər, minimal. Bilirsinizdə biraz Azərbaycanda bizdə torpaqda yod minimal azdır. Ona görə endemik bölgə sayılır. Bizdə zob xəstəliyi, hipotiroidi biraz geniş yayılmış bir xəstəlikdir. Ona baxıla bilər. Stresə bağlı məsələn prolaktin yüksəkliyi, qidalanma bağlı qazdı qadın, qızlarda, qadınlarda yüksəkdir. Özü bilmir, tüklənməsi var, amma bunu normal olaraq qəbul edir. Yəni bunlar həkim tərəfindən araşdırılmalıdır. Bəzi minimal analizlərdən qanın ümumi analizidir. İşte bayaq dediyim hipotiroidə görə bir TSH analizidir. D vitamini çox əksik, qızların çoxunda əksik olur bilirsiniz. İstərdim kişilərə və qadınlara uyğun o minimal müayinələri daha belə. Bu yəni bu genel bir check-up'dır. Qan analizi verdi, bir ultrasəs müayinəsindən keçdi, bir fiziki müayinədən keçdi. Hə, baxıldı, bir problem yoxdur. Çox da dərin analizlərə girmədən, bəli, sizdə artıq problem yoxdur, evliyə hazırsınız. Onsuz da bilirsiniz, nikaha girmədən öncə bəzi analizlər aparılır. Asan xidmətlər bəzi laboratoriya tərəflərindən, amma bunlar infeksiyonun qarşısını almaq üçün doğulacaq problemli uşaqlar doğulmasın deyə bəzi analizlər talasemin daşıyıcılığıdır, sifilisdir, hani spiddir. Bu analizlərdən usta keçirlər nikaha girəcək insanlar, amma bəzi analizlər var ki, özəlçilik qadın sağlığı üçün, ileride uşaq olması üçün önəmli analizlər var. Təbii bunlardan da geçsə yaxşı olar, əlbəttə ki. Kişi nə edə bilər? Ən minimal bir müayinə sperm analizi verə bilər. Hansı ki, o sperm analizində infeksiyalar çıxa bilər bəzi. İşte, ilərin zamanlarda uşaq olub-olmasına dağı proqnoz verilə bilər. Ya da ki, hər hansı bir minimal zəifliyi varsa öncədən birini üstünə düşürə bilər. Yəni ona görə də bir minimal sperm analizi o qədər də çətin olmayan və o qədər də bahalı olmayan bir analiz çox xəstəliyin ilkin diaqnozunu qoydura bilər. Aha. Yəni ona görə burada əsas məsələ anlayışdır. Yəni ona görə evlənmədən öncə yaxşı olar ki, bu analizədən keçsinlər, nəsə problem varsa da qarşılıqlı bir-birinə bildirsinlər ki, evləndən sonra
özler arasında, aileler arasında problem yaşanmasın. Aydın doktor. Sonsuzluk zamanı tez işittiğimiz bir belə, belə müayinə üsulu, müalicə üsulu desek necə istəyirsiniz, elə də adlandırıq. Stimulyasiyadan danışmaq istəyərdik. Biraz stimulyasiyanın ümumiyyətlə nə olduğunu və nə zaman gərəkli olduğunu istərdik, öyrədək. Ümumiyyətlə stimulyasiya nədir, birinci onu deyim. Bilirsiniz, bir qadın hər ay aybaşı olur. Bu nə deməkdir? Hər ay bir folikul yetişir, onun da içərisində bir yumurta hücrəsi yetişir. Ay başının tam ortasında, əgər qadın 28 gündən bir ay başı olursa, ya da 30 gündən bir ay başı olursa, tam ortası 14-15-ci gün o folikul müəyyən bir ölçüyə çatır, adətən 22-23 mm çatır və partlayır, ovulyasiya gedir. O yumurta da əlaqə zamanı döllənir və hamiləlik baş tutur. Burada əsas məsələ, əgər o folikul yetişməzsə, o folikul partlaması, ovulyasiya getməzsə, əlbəttə ki, hamiləlikdən söhbət edə bilməz. Xanımların çoxunda müxtəlif səbəblərdən ola bilər ki, bu ovulyasiya getmir, folikul yetişmir ya da çox keyfiyyətsiz yetişir. Yetişir partlarında sarı cisim tam yetişə əmələ gələ bilmir və bu pasiyentlərdə analizədən keçilir, özünü spontan folikuluna baxılır, bir neçə dəfə, bəli, səndə spontan folikul artıq yetişmir, biz səndə hormonal disbalansı aradan qaldırdıq, bütün müalicələr verdik, amma buna rəqmən sənin folikul artıq yetişmirsə, bu zaman stimulyasiya gedilir. Stimulyasiya nədir? Genəldə burada əsasən tabletkalardan istifadə edilir. Bunlar ağır olmayan tabletkalardır. Qeyd edim, ay həkim, mənə o hormon belə içərəm, belə kökələrəm bugün. Zəif, minimal tabletkalardır. Bunlardan istifadə, dəstəkləyici işte, tabletkalardır. Bunlardan istifadə edərək, təbii, hər xəstədə dəyişir. Hansı tablet istifadə olunmalıdır, səbəbinə görə dəyişir. İstifadə edilir, müəyyən bir müddət bu dərmanı qəbul edir. Sonra bir neçə dəfə, ortalama bir 4-5 dəfə ultrasəs müayinəsinə çağırılır. Baxaq görək dinamikada bu folikul yetişirmi, ölçüsü istədiyimiz həddə çatırmı. Ondan sonra bəzən spontana buraxırıq, özü getsin ovulyasiya olsun, deyirik ya bunun hormon artıq yetərli səviyyə çatıb, səndə özü ovulyasiya gedə bilər. Bəzi pasiyentlərdə isə ovulyasiyanı əlavə ovulyasiya kömək edici iynələr var, HCG dediyimiz. Xarion qonotrop iynələrinə istifadə edilərək ovulyasiya baş verilir. Əsas dediyim kimi bu proses özündə spontan, normal qadında bu yetişir, bu baş verir. Əgər onda baş vermirsə, biz bu müalicə yöntəmini seçirik, bəli, stimulyasiyanı. Folikul, digər adı folikul yetişdirmə, stimulyasiya, yumurta yetişdirmə, hər əsi fərqli adına deyirlər bunu. Hər ay edilməsi vacibdirmi, fasiləli mi edilir? Tam olaraq həmin proses necə baş verir? Əgər qadının yumurtalıqları çox zəif deyilsə, yumurta rezervi zəif deyilsə, yaşı həddən artıq çox deyilsə, 35 yaşın üstündə deyilsə, biz vaxt itirmiriksə, hər ay edilməsi məsləhət deyil. Bu ay elədir, folikulu yetişdirdik, hamiləlik baş tutmadı. Biz fasilə veririk, burada qadın həm psixolojik dincəlir, həm bədən dincəlir. Sonra növbəti siklusa keçə bilərik. Qeyd edim ki, özəki pasiyentlər, həkim mənim folikulumu da yetişdirdilər, folikulumu partlatdılar, sarı cisim də yarandı, borum da açıqdı, hər şey normal oldu, amma hamilə qalmadım, sanki bu son aşama kimi qalmadısa artıq heç bir zaman qalmayacaq kimi bunu böyüdürlər. Qeyd edim ki, əgər sizdə böyük bir problem yoxdursa, sadəcə folikul problemi var və folikulu biz yetişdiririk, biz partlatdıqsa, yoldaşın spermi də normaldırsa, borunuz da açıqdırsa, sizin hamilə qalma şansınız səmin ay 15-20%-dir. Çox gözləməyin yəni. Maksimum 20% o ay hamilə qalırsınız, 80% onsuz da qalmayacaqsınız da. Bunun səbəbi, bilinməyən səbəbləri var. İndi vaxtımız qalsın, bilinməyən səbəblərdən də, ehtimal olan səbəblərdən də danışarıq. Yəni, bir folikul yetişdirmədə hamilə qalma şansı 20%-dir. Yəni, biz genəldə yəni, maksimal say 10 dəfədir. 10 dəfə biz gözümüzə gördük ki, gəldi, folikul yetişdi, partladı və bu qadın hamilə qalmadısa, artıq burada səbəbi bilinməyən sonsuzluqdan söhbət gedilir. Burada da növbəti mərhələ aşılama ya da digər yardımcı köməkçi vasitələrdən əlavə istifadə edilə bilər. Elə az öncə vurguladınız, borularım açıqdı məsələsinə istərdim vurgulam. Boruların müayinəsi ümumiyyətlə necə prosesdir? Ağrılı prosesdirmi? Yəni belə deyək, xanımlarımızı qorxudacaq bir prosesdirmi? Aha. Şimdi boru müayinəsini demişdən qabaq bir xatırlatma verim ki, bir qadının hamilə qalması üçün nə lazımdır? Bayaq dediyimiz kimi folikul yetişib partlamalıdır bu öz yerində. Boru. Boru normal olmalıdır, yol açıq olmalıdır. Hormonal disbalans olmamalıdır, bir də sağlam uşaqlığı olmalıdır ki, o mayalanmış embriyonu qəbul etsin. Biz bayaq dedik, nə dedik, folikul yetişdik, partlatdıq. Təbii ki, biz burada borunun açıq olduğuna əmin olmalıyıq. Özəlik, əgər qadın bir ildir folikul yetişir, partlayır, hər şey normaldır və hamilə qalmırsa, müayinələrdən keçirdik, hər hansı bir problem tapmadıqsa, mütləq borulara baxmalıyıq. Ay həkim, boruya baxmasaz olmazmı, məsələn? Biz onlara belə bir bilgi deyirik, biz sənin boruna baxmarıq, sənə müalicə verərik, sürekli bu dərmanları qəbul edərsən, gələrsən, gedərsən, burada həm fiziki, həm mənəvi yorularsan,
Sonra buraya baxarıq, boru da bağlıdır. Aha. Bəs demək siz həkim onda mənə bu müalicələri niyə verdiniz? Düzdür mü? Ona görə də borulara baxmalıyıq, boruların açıq olduğunu əmin olmalıyıq, ondan sonra müalicə keçməliyik. Bir də bəzi pasiyentlər özəyində deyir, həkim, mənim bir uşağım var 5 yaşında, ikinci sonsuzluğa gəlibdir bu arada. Birinci sonsuzluq nə deməkdir? Heç hamilə qalmayıb. İkinci sonsuzluq o deməkdir ki, hamilə qalıb fərqi yoxdur, uşağı dünyaya gətirib də gətirməyib, sağlam uşağı dünyaya gətirib də gətirməyib. Bu ikinci sonsuzluqdur. Bəs mənim 5 yaşında uşağım var. Niyə mənim boruma təzədən baxırsınız? Ya da işte mən hamilə qaldım 2 il öncə, düşdü ya da ki istəmədim, bunu özüm sonlandırdım. Niyə baxırsınız? Açıq olmasaydı bəs niyə hamilə qalmışdım? Biz onlara bildiririk ki, bu borular ömür illa açıq qalacaq deyə bir şey yoxdur. İnfeksiya keçirirsən, minimal travma keçirirsən, heç xəbərin olmadan bağlana bilər. Sənin bir övladın var, amma sən yenə uşağın olmursa, illərdir uşağın olmursa müddət borular yoxlanmalıdır, bunu da bildirim yəni. Aha. Sualınız nə idi? Borular, boruya necə baxılır, o proses nədən ibarətdir? Boruya baxılması rentgen, ya biz orada film çəkirik, ya da ki video, yəni grafiya, yəni grafiya film çəkirik, skopiya nə deməkdir? Direkt baxırıq. Biz ən çox skopiyadan daha çox istifadə oluruq ki, çünki o gedişatı daha görək. Bunun xəstə açısından heç bir fərqi yoxdur bu arada, onu qeyd edim. Heç böyük bir ağrısı olmayan işləmdir, onu qeyd edim. Əgər bir xanım güzgü müayinəsini, xanımlar bilir, spekulum, güzgü müayinəsini icazə verirsə, hər hansı bir vaginismus problemi yoxdur, psixoloji cəhətdən rahat bir insansa, burada anesteziyada bir ağrısızlaşdırmaya ehtiyacımız yoxdur. Və təxmini pasiyent rahat pasiyentdirsə, 3 dəqiqə, 2 dəqiqə içində icra ediləcək bir işləmdir. Amma bəzi pasiyentlərdə ani ağrılar ola bilər. Biz o kontrast maddəni altdan veririk, bilirsiniz ki, altdan veririk, 3 tane rentgen çəkirik, vaginadan veririk. O kontrast maddəni buraları verəndə, kontrast maddə qarın boşluğuna töküləndə ani 15-20 saniyə davam edən bir ağrı gələ bilər. Amma bu maksimum 15-20 saniyə davam edir. Pasiyent buna tolera edir və sonra da deyir ki, həkim, yaxşı ki, məni dinləyib, mənə anesteziya, narkoz vermədiniz. Yəni, böyük bir işləm deyil, amma pasiyentdə psixoloji problem var, güzgün müayinəsinə icazə vermir. Vaginismusa meyilli ifadə edək də, bu hallar varsa, fobiyası, qorxusu varsa, bu pasiyentə yaxşı olar ki, anesteziya altında icra edilsin. Bəli, minimal anesteziyada, bu da deyim, dərin narkozlu yox, zəif sedasiya altında bəli, baxıla bilər. Üç belə deyək, elementi vurguladınız az öncəki, folikul yetişməsini vurguladınız. Yumurtalıq, yumurtalığa baxdıq, boruya baxdıq. Uşaqlıq sağlam olmalı. Deyək ki, bu üçündə də problem var və yaxud da necəsə, az öncə aşılanmadan danışdınız. Siz istərdim o aşılanmanı da biraz izah eləyək tamaşaçılarımız üçün. Aşılama. Aşılama nədir? Bax, burada aşılamada da bizə lazımdır. Yenə eyni şey lazımdır. Folikul yetişib partlamalıdır və ya biz yetişdirib partlamalıyıq. Aşılamada mütləq yol açıq olmalıdır və uşaqlıq sağlam olmalıdır, üçü də sağlam olmalıdır. Aşılamanı ən çox kimlər edirik? Səbəbi bilinməyən sonsuzluqlara, öz folikul yetişdirib partladı, amma hamilə qalmadı onlara. Sipermi zəif olan, çox-çox zəif deyil, amma zəifdir, hansı ki, onu əlavə dərmanlarla gücləndirməlidir bunlara. Endometrioz xəstələrinə aşılama daha çox, bu üç qrup pasiyentlərə istifadə edirik. Aşılamada nədir? Adı biraz böyük görsənir, inseminasiya deyilər bu arada. Amma qeyd edim ki, nəticəsi o qədər də yüksək bir nəticə vermir bizə. Burada da eyni şeydir. Aynı qaydada folikulu ya biz yetişdirir, ya da spontan yetişir. Hər şey eyni plandan gedir. Bir şey var ki, burada qadınla kişi arasında əlaqə, cinsi əlaqə olur. Kişinin spermi alınır, xaricdə, dışarıda, üzərinə dərman tökülür və aparatdan keçirilir. Daha güclü hala gətirilir, belə doğru dedi, daha da gücləndirilir. Burada. Demək, nə oldu? Birinci, sperm gücləndirildi. Normal stimulasiyanın fərqi budur. Sperm dışarıda gücləndirildi. İkinci bir şey nədir? Burada vaginaya dökülmür. Sperm vaginaya dökülmür. Xüsusi kanüllər vasitəsilə sperm ara dökülür, uşaqlığa dökülür. Yəni, bəzi araşdırmalara görə ispat olunmayıb indiyə kimi, sperm qadının vaginasına töküləndə orada bəzi anticisimlər olur. Hansı ki, kişinin sperminin sürətini azalda bilər. Bunun üçün orada vaginaya dökülmür, birbaşa uşaqlığa dökülür, yol qısalır. Düşünün, sperm zəifidir axı. Biz həm onu qoruduq, anticisim üzərinə gəlmədi, həm də yolu qısaltdıq ki, borulara daha tez çatsın və bu hamilə qalma şansını sadəcə 15% artırır. Yəni, aşılama ilə gəlirlər böyük ümidlərlə, özəl ki, mənəvi çox, bax, mənəvi çox yıpranırlar xəstə. Gəlir, həkim, mən aşılamaya gəldim, biraz maddiyyat da tabi burada lazımdır, o qədər yüksək olan maddiyyat, aşılamaya gəldim, müalicəni keçdim, aha, cavab tutmadı. Sanki hamilə qalmadı. Dünyanın sonuymuş kimi o şəkildə yəni, ümidləri qısa olur. Mən öncə pasiyentlər həmişə deyirim ki, aşılamadan çox da bir nailiyyət gözləməyib.
Sadece səbəb bilmiyorum, sonsuz daxlarda, ondan sonra endometriyoz, vəxtim endometriyozu və sperm minimal zayıf pasiyentlerdə bəli, bu istifadə oluna bilər. Aydındır, doktor. Bəs bir de buna toxunaq istedim. İnkişafdan qalmış hamiləliklərə öz praktikanıza nə qədər rast gəlirsiniz? Ümumiyyətlə, bunu biraz açıqlamaq istərdik tamaşaçılar. İnkişafdan qalmış hamilelik ne deməkdir? Yəni, adından görünür kimi, hamiləlik axıra qədər davam etmir. Əgər bu 20 həftəyə qədər olarsa, biz bunu abortuslar olaraq qəbul edirik. 20 həftənin üstündə artıq bətin daxili, ana bətində ölmüş döl olaraq qəbul edirik. Yəni, hal-hazırda çox geniş yayılıbdır inkişafdan qalmış hamiləliklər və müasir zamanda bunun açıqlamasını, özellikle səbəbin açıqlamasını, birinci stres faktorlarının həddən artıq artması, hərəkətsizliyin artması və hərəkətsizliyə bağlı özellikle düzdür, laxtalanma boğulsuz da genetik faktorlara qəlbi meyilli var, özellikle oturaq iş, həyat tərzi ilgili laxtalanma faktorlarının daha yüksek olması, orta qadınlarda, hamilə qadınlarda laxtalanmaya meyilli artır və oturaq həyat, qidalanma, laxtalanma meyilini artırır. Buna görə artmışdır, radiasiyadan ədən artıq çox məruz bədənin qalması, hansı ki bunlar qidalanma, bunlar yumurta keyfiyyətini, yumurtalıq keyfiyyətini müəyyən qədər azalda bilər. Bunlar teorilərdə ispatlanmamış nəzəriyyələrdir. Qidalanma, özellikle karbohidrat ağırlıqlı qidalanma, fast foodlar, piylənmə, hansı ki bunlar bəli səbəb ola bilər. Müasir zamanda artmasına səbəb bunlardır. Stresdə tabii ki dedik. İnkişafdan qalmalar özellikle bizdə ən çox gələn səbəblər, xəstə qrup arasında erkən, daha erkən inkişafdan qalmalar. Əgər inkişafdan qalma 7 həftəyə qədər, 7-8 həftəyə qədər embriyon inkişafdan qalırsa, doğrusu hamilə inkişafdan qalırsa, hamiləlik davam etmirsə, bu erkən inkişafdan qalmalar sayılır. Bir de gec inkişafdan qalmalar, hansı ki 8-9 həftədən 20 həftəyə qədər deyirik. Orada artıq embriyon yaranır, ürək döyüntüsü olur, sonradan ürək döyüntüsü dayanır. Bu da ikinci qrup inkişafdan qalmalar. Bunların bax niyə erkən və gec ayırırıq səbəbi nədir? Bunların səbəbləri çox vaxt fərqli olur. Əgər daha çox erkən inkişafdan qalma var. Məsələn, gəlir, həkim getdim, kisəni gördülər, ürək döyüntüsü olmadan hamiləlik sonlandı. Bunun əsas səbəbi hüceyrə səbəbi deyirik pasiyentlərə. Hüceyrə nə deməkdir? Muhtəmələn sizin yumurta hüceyrəniz keyfiyyətsizdir ya da yoldaşının spermində bir problem vardı. Döllənəndə bəli, orada bir zigot yarandı, bir yarandı və sizdə hamiləlik baş tutdu, amma keyfiyyətsizdir və davam etmədi. Niyə deyirik keyfiyyətsizdir? Məsələn, bir toxum düşünün, yerə torpağa əkərsiniz. Zəif toxumdur və siz onun istədiyin qədər gübrəni verin, istədiyin qədər mümkün torpaqda için, istədiyiniz qədər suluyun. Özündə olduğuna özündə görə. Özündə olsun, düzələcək, amma bitməyəcək. Bunu kim düşünür? Ötə yandan, bayaq dedim, uşaqlıq, uşaqlıqda bir problem var. Uşaqlıqda nə olur? Torpaq olur. Normal bir toxumdur, siz onu quru bir torpağa əkin. Nə qədər duzlu bir torpağa için suda tökün, görün, orada bitməyəcək. Bu nə deməkdir? Demək ki, bu qadının uşaqlığı yaxşı deyil, onu bəsləyə bilmir. Uşaqlığı torpaq kimi düşünür. Yəni, belə başa salıram ki, pasiyent açıqlayıcı olur, daha gözəldir. Onda problem ola bilər. Genetik faktor, bayaq dedim, toxum zəifdir. Toxum zəif onda nə ola bilir? Ya hüceyrə keyfiyyətsizdir, ya da ki, genetik bir problem var o hüceyrədə. Zaten bu bəbək doğsa da normal bir bəbək olmayacaq. Niyə olur, bəlkə bunu saxlayır? Bədən o qüsuru bəbəyi niyə dünyaya gətirmir? Bu bizim təbii seçmədir. Biz öz cinsimizi, öz türümüzü saxlamalıyıq. Daha sağlamlar qalmalıdır, daha sağlam olmayanları bədən atmalıdır. Onların inkişafını dayandırmalıdır ki, bizim nəslimiz davam etsin. Yəni bunu kimi başa salmağa çalışan pasiyentləri. Aydındır, doktor. İstərdim son 2-3 məsləhət xarakteri ipucu şəklində belə sözlərinizi deyəsiz tamaşaçılara, onunla yekunlaşdıraq. Özellikle məsləhətim sonsuzluq şikayəti olan pasiyentlərdir. Çox həyəcan, çox stres keçirirlər. İllərcə gözlüyüm, mən gözlüyüm, işte, övlad dünyaya gətirim, olmadı, daha da deneyim, Türkçe çare vasitələri əl atım. Ne bileyim, bir poliklinikada bir həkim tapdıq, gedək biraz o müalicə eləsin, biraz bu müalicə eləsin. Ən son, hə, baxdıq, artıq heç bir çare olmur, gedək daha yaxşı bir mərkəzə. Belə düşünməsinlər. Elə problemləri varsa, şikayətləri varsa, onu böyütmədən, vaxt keçmədən ən mütəşəkkil klinikalara birbaşa müraciət etsinlər. Təşəkkür edirəm, doktor, sizə. Bizim bu yükü qonağımız Ege Hospitalın uzman mama ginekoloqu Aynur Nəcəfəliyev idi. Təşəkkür edirik, doktor. Əziz tamaşaçılar, bir verilişin daha sonuna gəldik. ARB ekranlarından əlavə sosial media hesablarımızdan da verilişimizi izləyə və baxa bilərsiniz. Suallarınızı da şərhlər bölməsində qeyd edərsiniz ki, burada həkimlərimizlə bərabər o suallara cavab tapa bilək. Səhhətimiz sağlam gələcəyin təminatıdır. Gəlin gələcəyimizi birgə qoruyaq.